Təəssüf ki, xalq artisti Arif Quliyevin vəziyyəti pisləşib. Bunu Oxuaza açıqlamasında Yeni Klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov bildirib. Onun sözlərinə görə koronavirusun beyin əlamətləri də olur və beyin damarlarında zədə yarada bilir. Hazırda xalq artistində bundan şübhələnirik. Bugün bu istiqamətdə müayinələr aparacağıq. Dünən xəstəni oyandırmağa çalışırdıq, amma beynin oyanması istədiyimiz səviyyədə deyil. Hazırda Arif Quliyevin vəziyyəti kritikdir.